bu dəfə noxu doğruları tutuldu. Belə ki, Cəlilabadda işlədiyi təsərrüfatın anbarından 7000 manat dəyərində noxu doğrulayanlar saxlanılıb. Unikal orqun əldə etdiyi məlumata görə, adı açıqlanmayan Cəlilabad rayon sakini polisə müraciət edərək ona məxsus anbardan 1700 kilogram noxudun oğurlanması barədə xəbər verib. Polis əməkdaşlarının axtarış tədbirləri nəticəsində həmin təsərrüfatda işləyən Seymur Qurbanov və onun qohumları Elşən Məmmədov və Şahmar Şahmarov həbs edilib. Ayrı-ayrı vaxtlarda oğurladıqları noxudu traktorla anbardan daşıyaraq satıblar. Hazırda baş vermiş faktla bağlı araşdırma işləri davam etdirilir.